Nasılsınız? Öyle bu ara gelendi ki. Fergi yoktu 3-5 lira. Oğlum hanım, mam adıma yazdı. O size kim deyirdi bu yazılmanı? O vallahi sizde saklıyor. Daha değil ne bileyim, prokurorluğa siz çağırdı. Yani o kadın bilir mi ki? Hiç. Prokurorluktan sizin yok. Bir dakika arkadaşlar. Biz ne tarif diye o kadın danışırsa da bizim eşinden haberimiz yok. İndi ben neye göre bazen ben geldim, ben indi bilmişim. Bu hemen o müsaale, hükümetimiz böyle şeylerde gerek ciddi meşgul olmalıdır. Biz ne deyilir? Birincisi tehdit değil. Ben de orada şey... O adam zat yığır öz, ne? Öz komandası. Yok, adam yığa bilərler, bir dakika. Bak kardeşi bizi dışarıda yakın yaşayanı. Nurceli bizim haberimiz yoktur. Timur yaxşı diye tutaq şimdi. Bu ne söz, bir dakika. Mənim özümə pul boşdurdular, mənim özümə. Onlar? Bari, mənim özümə pul boşdurdular. Yalandan deyim, 10 min zat yok idi, 400 var. Gəldin, nətər aldı pulumu? Dedi, həmən o qadın, onun nənə. Bak, döv bunu, dövlər. Saçmıyorum, ben. Səhərdə maşenik həsən var, maşenik həsən. İnstitutda. Bir dəqiqə, o da mənim, mən də mənim. Gəl, kabirdə, 60 nəfər içir, böyük kabir. Neçə gün mənim hürmətim, izzətim var. Ay gün. Məsələn, hamısı padronu qoy qarşımda, nə tərə olubdur bir şey. Uşaq oxuyur, gün savaşıyordu, diplomla başlıq verilecekdi. Hə, adımız da belə hərəkət edirlər. Qadın qadın üstüne hücum edirlər. Doğrudur mu müəlliməsi? Bunun bir siz dediyin nədir? Mən müəlliməyim hiç. Yok, bir de abi, ben sözümü deyim. Qadasınım, bir de sözümü kəsmək. Şəhərdə qadasını alır. Həmən o qadın, o müəllimə kimsə də. Bir dəqiqəna gör. Yeni Gəncədə hər yerdə qabaq Turqalevin yanında oldu. Maşeni kəsən var, yoldaşı da pozunun biri Aygün. Bak Allah'ın deyilsin, bu dedə nömrəsini yığın, görün mənlə nə danışacaq. Görün mənə nə deyil. Maşenlik de bu. Müsaalə demək onlarla nə əlbirdir, hörmət edib nə qarib. Deyir Ayaz kardeş, deyirəm nə daha Aygün. O vaxt onlarla maşin zat alıb edər, çoxdan söhbətini, 16 dadım haqqını. Deyir, mənim mərim deyir, Rüsalək ilə Mercedes verifdir, amma dərindən düşünmür ki, edərəm baş prokurorluğa, satılan maşın kimə satılır, davernis olur, dokument olur. Bu Elnur gildə də, mən bu Rüsalək gildə nə maşın olur, qoruşur, mən də bilirəm, bu dediyi maşın yoxdur. Deyir, biz onlara maşın vermişik, o pulu da deyir, alıb sənin bacına veriblər. Biz deyir, pulumuzu, deyirəm, yaxşı tutaq kimdə olur. Güya bunu Elnuru. Yox, məsələn, orada Tomuz Sakinin adı var idi. Bir de bir neçə adam var. Tomuz Sakinin kimdir? Yox, şey, gəlir, hər bir düzətmə adına, cəlmaq edilir, çünki çox pervəd olur, tələbə. Mənim oğlum baxı düzələbə, qədər, bəlkə mənə deyilir. Tomuz bir de biz yiyelim. Mən burada bunun bağışımdır, mən de... Mənim oğlum maxı düzəlib, orada sonra da göndərdilər, bunu Kəlbəcərə göndərdilər, işte işləmiz var. Gəlsin, Zülmərəmliyə. Burada bura parkın başıdır. Tobuz gibi. Yani indi o sizin başka orada kiminləsə alışverişiniz, kiminləsə? O kimisə yazdı pozlar. Əgər sizə gəlir, sizə gəlir, sizə gəlir, sizə gəlir, sizə gəlir, bir adamı kabağa salın, görür ki bu adam kumla da göndərir. Görür ki bu adam əzərləri üçün həmin qıntıramış. Sonra da örlədirlər. Amma görür ki o adam bir dəfə gəlir, görür ki alınmır, təzin gelir. Mən Aycuna dedim de, o üzül istəyəm, o maşinik həsəngil var. Dedim, ay Aycun xanım, biraz mərifətli danış. Dedim, sən maşın tutaq gün onlarla alver eləyibsən, bana dəxli var, ya mənim başıma dəxli var. Yox. Dedim, elə istəyəm, mən də gedəcəm prokurorluğa, vəkil tutacağım, aydınlar. Yox, maşınlar, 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 maşınlar. Ma deyirlər, onu ma deyirlər. Onu da sizə deyirlər. Ma deyirlər, bəli, ma deyirlər, qadın. Biz avur hayamızı qoruyuruq, amma üzül istəyəm, mənim kötəsi qızım var, mənim iki oğlum var, hərbiz işləyir, bir də ortalıqda kaltır eləyir. Biz alnımızı tərinlə qazanan adamıq, ey qadınlar. Yoxsa dünənki maşiniklər gedib bir pozğun qadını, sən pozğunla durub oturan nə olar? Pozğun olmalıdır da, maşiniklə durub oturan maşinik olar. Bizdən yada gəlsin olsun ki, 7 minəki onların Kamlar var qədər. Vermirlər. Köhnə bina evim var, 8 mərtəbə yoxdur. Bax orada mənim bir dənə evim var, qadan alım. Çox taxlayıb bu inkidir, dokumentlə olan şeylərdir də.
Orta normal evdir. Bizler adamı araştırır, bunu bakar ki nedir, ne diyor kadına. Soru Həmişə mən onların münasibətim var, deyək ki, qonşu kimi şimdi saymırdı. Osman var, Osman da bir yaxşı yazandı. Kimdir o? Rüsalə deyirdi. Rektordan da yazır, hamdan da yazır. Ya, o bir ev məsələləri vardı onların. 12-ci də mən onu kürtən alırdı, bir ev davalarını deyirlər. Sonra evin alabilmədi, ev əşyaları tələb elədilər onlar. Mən apardım onları, hakim var onun yanına, ki, bunları bəkləyin, kömək təzə baxdır, hakim kömək eləsinlər. Sənəklər bir yaxşı ki, bu mümkün olası şeydir. Novostrokada qadana mən Osmanlıdır. Yalan deyir murdardır da qadanam. Sabah gün şəhər yüzbəzdir. Bir dəqiqə maşın oturaq ki, deyil, yenə Novostrokadan soruşun. Bir nəfər onları gör tarifi. Dövlətə pul boş bula, kommunal. Bax, mənim çəkim cibimdədir. Gələn kim apar, dövlətin puludur verməli. Ham onlardan şikayət edir, gör onlar gəlib bizi, bizə qarışıb maşın itirilirlər, qanun. Bunun da deyil. Yəni, istək nədir? İstək nədir qadın, qoy mən deyil. Mənim bacım evdə oturmuşdu, mən də evimə köçürdüm, remont yerdir. Mən bacım gildə qalırdım yoldaşımda. Bunlar dəqiqədə bir ağlaya-ağlaya gəlirdilər, o uşaq, mənim oğlum vətəni qoyub, boyu bir borçlardır. İki yanmazına gəldi, iki ilmə axıda gətirdik, 125 mart qoydu. Hazırlıqa. Mən onda dedim, ay bacı, sən, bəli. Dedim, bax bir, şəhərdə hörmətli məlumatı. Demə, ayda demə. Dedim ki, deyil, qonşudur. Dedim, evin qonşudur. Mən də ürəyim ağrıdır, qadan alım. O uşağın anası ölübdür doğan vaxtı, aç ki tanır. Dedim, ay bacı, köməli ilə əskəriyyət demək çağırır. Ama tez gəlirdi, bir də gəlsin, gəlir ki, müəllimlərlə yola getmirdi. Ama hangi nənə deyir ki, məni incidir, gəlin onu damlayın. O da var idi. Mən xahiş elədim, qadın hanım. Onun pavəskası gəlmişdi, bu sözü bilim açıq. Dedi, bu uşaq kamsavından dedi, indi öz evladımız üçün dedi, dedim, baba, kamsavat oldun, bərbaxt olacaqsan sən. Dedim, bu şey, sonra dedi, nənəsi qayıtdı ki, bunu bir yerə qoyaq. Bacım da dedi ki, kalitizada qoymaq. Yəni olmadı. Təbəkkür məlumə bizə deyil. Bir ə, təbəkkür məlumə göndərdim. Zəng elətdim. Təbəkkür məlumə. Təbəkkür məlumə bunu deyir ki, mən idmana qoyuşam. Bunu da 68 bal, özü bizi 5-ci qrup 68-də birinci işəyəm, buraxmışlar dedi. Neysə, 68 balla təbəkkür köçürə bilmir. O, camı siz neçəniz keçir. Gəldə başlığınız adam asıl, onu mən tərək ki, mazəyə gələk ki, bacı qurbanın bu ilanları məndən qutar. Bir may təbəkkür məlumə, ilanı çıxardınız başıma taktım. Köməliyə elədik qadın, bu da bizim axır qaysdan. İndi bunlar maşın. Aysa, bəli, orada bir yerdə getdik, bir yerdə gediblər Bakıya, hamısı biz qoşuqlar. Başqa ancaq, başqa adamlara belə bir şeylər. Yox, yox qadın hanım, biz şəhərdə yaşayan adamıq. Tovuzdur mənə, mənim oğlum qoyulur. Kapirat sən gedə soruşun, mənlə bərabər gedək kapirat sən. Sən gedə soruşun. Kapirat sən nəsə? Kolejiyə 68 var. Kapirat kolejiyə? Bəli, orada ziyafət dedi, oradan yaşıb bir metr ol, keçəcək universitetə. Bak Osman alimdən gedər, tutarır ey bu yer. Tutar diplomlar, gel pullarımı qaytar. Gel pulumu qaytar. Gel pulunu hamısı qaytar aşağısına. Olsun. Bəli, bəli. Gel şundan. Bəli, bəli, qadın. Bəli, 40-ın olsun dedi. Ne kadar çıkıyor? 5 milyon. 6 milyon teşhis şeyine geliyor. Girmeyine. 68 milyon. Bak, böyle ki, gemi bilirsin. Bilirim, bilirim. Kıymetlendirme bir bu olmaz. Kıymetler, gitmeye gitmeye kıymetler yazdı. Osman Bey, çok şey açılsa, mesela istemem. Uşak yetmeyeyim. Əskərlikdən də saxlatdılar. Yəni ki, elə xalqın düşməni mənim oğlum ala bu boydadır. 9 ilə. Dur, deyin ki, Emir edərsə gəlir. Qızda olan. Bircə özü qalır. Onda hala olsun, tanımda ki, bundan asma. Deyir ki, Osman mənim, deyir ki, mən maşın aldım. Birinci kurs, ikinci kurs qiymətləri yazıldı. Üçüncü kurs dərs başlayanda, Osman müəllim, üçüncü qiymətlər başlayanda, mənə çağırdılar ki, sən həmişə gəldik, get Nəsrəddin görün qiymətlər yazıldı, verdiyim adamı incitmirəm. İndi mən sevmişim, bilirəm, bilirəm sizin işiniz düzdür. Amma mən məsuliyyətlə daşıyıram da. Görün, görün, bu uşağın qiymətlər nə qədər yazılır mı? Çağırdı dedi ki, mənim ümumiyyəti zəlavadır. Bu uşaq burada yoxdur. Bu ümumiyyəti o zaman qədər gəldi, evin işi dedi, onu bura gətirmək siz. Qiymətlər özü yazmayacaq. Bu uşaq üçüncü qısım qış demesin daha. Dedim, bu nə qədər? Bu uşaq burada yoldaşına dedi ki, mən maşın aldım. Dedim, Almanya'ya da getirdim. Maşın aldırırım. Dedim, yok olalım. O uşaq buralardadır. Gəldim, yalvarıram. Dedim, uşaq getsin, görsənsin. Pasportunu aparın. Xarici pasportunu aparın, göstərin ki, uşaq buradadır. Da, uşaq Azərbaycandadır. Ondan sonra demiş şey edəcək, qiymətləri yazılır ki, də, after pasportu. İndi o sizlə nə qədər pul? Nə qədər pul istəyirlər? O vaxt 12 min demişlər də. İndi onu istəyirlər. Bəli, hələ 13 min deyirlər. Mənə hələ özüm iş düzəldim. Başlayım bir dəqiqə.
İnsanlara katılmıştım onu. Osman Bey, sen burada mı? Ali Bey, sen biz doğmadık kalıp kalıyız. Ne? Ali Bey. Dün arada bir neşe bundan kabaklı anlatmış. Sen en az 4 yaşlı artık kifayet, 72 yaşında. Mayıs'a gel aydın, başı sabırsa Arif benim müşterim, Arif falan. Kızım benimdi. Allah bilemezsin ki. Yok ölüftür. Ben de şey gidip saytta görmüşüm. Bütün saytlardadır. Çünkü galiba, ne ben ona... Ben Tavuz Ölü'ye ne gelirim? Kardeşimin oğlu diyor ki, Orhan deyiler. Deyir, əmin deyir, qarabaş sizin boğuşu deyil, mənim iş yerimə gəlib çıxır, faz edərisində çıxır. Onda 4 kursdur, özündə kursdur, 3 kursdur, illər. Yolda bir oradan bir dənk iləşəndir, mən onda istəyir. Bəli, hər bizim qiymətdən bir şey gəlir. Ölçəyim mi ilə? Babamın canı onun 9 ilin əylənmişdi. Yo, 11 ilin. 11 ilin. O qidadadır da, ən yaxşı ixtisasdadır. Ən bəlkədə ixtisas qoxdur. Ən imkanları, ən ixtisasını oldu burada. Oy, otur. Hamı qızda olanı da bir şey getirir. Bu dərsi geçir. O da sizin hürmətinizə. Bəli, bəli. Bizim başımız olur. Mənim yoldaşımın iş yerinə gedirlər. Güya mənim pul boşluyam. Mənim qapımı bir nəfər mənim qonşularım tanıyır. Elə bu tanıyır. Nə idi o dediniz? Qardaşı olur. Bir yerdə yaşayırlar. Siz də dedim ona görə deyim ki, Osman Bey, araşdırma sonra yazar. Saytları dayandırdı, sözü göndərdi sanırsınız. Yok, yok, yok. Yox, şundan onda görür ya. Qızlarımız görür bax. Bir sizsə açıqlama vermək istəyirsə yazan açıqlama. Mən onda onun qazı olmalı. Mən belə sizə xahiş edə bilərəm sizdən, Osman Məlim. Bunlar biraz çox məşriyəsi, çox yaxşı adamlardır. Mən odum yoxdan bu adam var. Mən istəyirsiniz onunla çıxırım, o danışım kimi qalmışsınız. Gedib kafedra müdür Nəzada deyiblər, eləni işdən çıxartdırmaq istəyirlər ya, çünki şəradır. Mən də istəmirəm gedəm, o Arif Qaziyevin istəyirəm indi yanına gedəm. Deyəm, qardaş, bunlar maşeniklər qanunu. Maşenikə görə biz hörmətdən Gəncədə bizim uşağımız var, balamız var. O geldi mənim sözcüğümdü, nədən mən dalaşamadım? Yox, başqa adam var. Yox, başqa kimi nə iş qalıb? Sizin kafedra qızlardan bir de zengin kovucu. Yok yok, lazım değil. Yok adam, ne işim yok. Bir tane benim oğlumdu bak işte ya. Tovuzu da bana. Biri sen neyin belki söhbətin oluyor? Mən geldim bazımki ile. Nervilendi mi insan? Dedim 400 madı benden bir haftalığı almıştı. Siz onu... Eğer 300 madı Bəli, Osman Bey. Gelin kolejimde soru çünkü. Gelin. Bəli. Bəli, bəli. 68, bəli, nədən 144. Məlikə xanımın gedərsiz şəxsi uşaq şəxsiyyət vəsiqəsi bilir. Sıraz oradan balı qoruşaq. 68 də model 2 balına bu. Buraxmış imtihanın idi. 40 neçədə blokdan toqluqdur. Cəmi 112 balı var. Uşaq 112 balı var. Cəmi cümlə. Polis kolleci də düşür. Kolleci də 68 də düşə bilmirdi. Az bax, gəncə terota. Yalnız kapitasiya güclə saldılar onu. Elə bir aynadan yox, aynadan saldı, bir qapıdan aynadan çıxdı. O qrupda, o ilə də baxın, ən ölü bal budur. Hələ oran proyektə maddə edir, getirdim ki, ya mən yaman incidirlər, budur, budur, hələ gəlmədi, uşaq gəlmədi. Mən hələ minin baxdı ballarına, dedi, valla, mən bunu bilmədim, utanıram, gələk də kağıza yazdım. Açırsanız, bak, dedi, kesinə qurban kəsində ki, bu uşaq gəlmədi. Ağası olur. Yaxşı, mən onda deyərəm, indi açıqlama o şeyləri biz yaza bilmirik, çünki o artıq sizin o işlərdə vasitəçi olduğunuzu subut. Elədim, kömək edin. Bildim, sizi mən bilirəm ki, niyyətiniz xoşdur, mən kimisə balasını üstə qoymaq ona baxmaq ki. Bəli, bəli. Bunu dedim, sən yəni, ne evi də girmiyib, yerinə oturmuş. Birinin əli ilə giribdir. Bildim də, yəni eləmişsiniz də, yəni burada bir pis düşmən olması bir şey yoxdur. Yəni, yaxşı, girməsən ağaya. 2-11-də qalır. 2-11-də qalır. 2-11-də qalır. Mən, tıq-tıq məktəbdə oxudur, orada mən işləmişəm. Uşaq sizi bu, adı uşaq sizi bu adadır. Çox avar adam, biz çox gec aldıq biz. Valla çox. Onlar bizə tərəndə, bax da camatı gedirlər. Bizdə şey var, kamer istəyirdir. Kimin də axı kim girdi, kimin evi kim çıxdı, kim nə işləməsiz, bu hələ bilməli mən. Niyə o bir anda? Ola xəstədmə, nə Mən özünə görəcəm də, mənim hamıda Osman, mən sənin bir qardaş kimi, sağ qurban olun, hörmətim. Adınız nə qədər? Ayaz. Ayaz, mən bilirəm, mən sizi şəhərdə
Elə gəlib uşaqlarla nərdən bir dənə çay içirəm, Marif müəllimgilə çay içmişik, bax belə yəni qovumlarla. Yəni deməyim nədir qadınlar, bir qardaşımı deyirəm. Baballa bir dəqiqə gedək, mən qıraqda durum eləcə sorulsu. Bakıda bir dəqiqə Həsən gedə, denən ki gəlmişəm elə, bax bir adına, denən Agü müəllimə protinə gedirəm. O Həsən arvadı kimdir, gözləri kimdir. Üzür demək, həmən o Aygün dedilər Həsən arvadı, onun anası bacılaram Türkiyədə, üzürsəm, noktalıdır. Bu da burada maşin dinlən məşğul edilər. Bunlar belə adamlarla sizi yazdırdılar. Bəli, bəli, bax Allahımızdan doldu. Yox, heç bir şey, heç bir şey qazanmaz. Tanımışsa gəlir sizdəki pulu. Bəli, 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 bəli. Bax, dedilər, bana tanımıram ben. Mənə ki, o nə qədər şişdir? Payasız olan, birinə 5000 deyir, birinə nə bilmiş 1000 deyir, birinə... Yalandan qiymətlər deyilər. Hə, kiyo şey 5000 alırsınız, bu işə cürətmək deyilər, komanda. Bizdə bir adam var doğrusu. Yox, bir dəfə məndən soruşlar, vaxtımın açmaq yaxşı olanda, bu hər şey pulundan doğrudur. Mən oğluma vermişdim, toğaniyə sizdə qoydum. Mənə soruşdum, mən də qonşu kimi. Dedim, 3000 vermişəm, 1000 manatda privoduna vermişəm. Onlar məni bəlkə nəzərdə tuturlar. Belə söhbət olur. Bir də onun 3 ili tamam oldu qadınlar oğlum. Onu kimsə bu deyir? Onu Topuqda yadına gəlir. Topuqda da mənim oğlumu rəhmətli. Familiyası da Topuqdanı. Əliyev. Topuqda tanıyar deyək. Topuqalevin yanında olur. Oğlu da Əbişil. Əbişil. Namiq Əliyevin atası. Namiq Əliyevin atası. O rəhmətli Topuqdayı da mən yenə hörmət elədim. Mənim oğlumu bura pirvod elədim. O söhbəti də bunları biliblər. Bəlkə indi mənə nəzərdə tuturlar. Mən vermişəm, öz oğlumun söhbəti üçün vermişəm. Ay, sağ ol. Qadan vermişəm, şimdi hal edirdim. Min dəfə sağ olsun. Min dəfə sağ olsun qadan hanım. Oğlum hələ Məfqanistana da göndərdilər. Mən onlara baş əyirəm də hala. Atkası gedə, orada yazır Atkasdan, Atkası bu uşaqdır. Mənim oğlum. Mənim oğlumdur, dirildik hələ. Yok, o değil mi şeylikler? Gemize o işler. Değil yani ki o işler ama. Kimlerse Fransa'na göre kul alır, kulu hanım. Vallahi aa, burada hiçbir şey kadar lazım. Ben kimden danışmışım, hamısı göz kabağındadır. Dost tanıştı kendisi. Atanız adınız, billolarınız var. Daça, rahmetli anamızdan, atamızdan. Bir şey xahiş edin, eğer eləyə bilərsinizsə də, mən bilirsiniz, aiddir, mən biz xəcələt sərkidir. Bu rektora deyən gedib deyiblər, rektorda deyən... Onlar deyiblər, kim deyiblər? Yox, mən açıram mən elə şeylərə çox gelişmirəm də və xoşum da yox. Kim də kiməsə yaxşılıq edir, çox kim deyilsə onu hallandırmaq. Bəli, bəli. İşini açıram. Açılmışam, olsun. Belə istəyirəm. Elə bir 10 min verib siz girib universitetə. Bəli, bəli. Oradan pamplin, traktor ilə. Bəli. Universitetə gedir. Universitetə gedir, bunlar üstün var. Bəli. Deməli, təsdaq onun içində. Təsdaq pulunu niyə verirsən? O təsdaq onun içində, qiymətlər onun içində, getməmək biz atdıq. Vay, atdım mı? Hamısı onun içində, bəli, hamısı onun içində. Əlavə xərcləri olmayıb bu insanların. Hamısı onun içində, 12-nin içində də hamısı. Gelib Bakıda qalıb elə, ayda bir 300 manat xərcləyəndə elə 3 ilə 10 min. 2 pulu uzadı hamısı. Elə 3 ilə 10 min minimum verəmək, 300 manat. Bəli. Yaşayanmaz 300 manatla. 300-dən eləsə, elə olmaz. Bəli, bəli, bəli. Mən həyat özümü bağışlayıb. Ben gittim, 15'de Dünyas Mənim vardı, direktör, dedim ki, Aykınız Mənim qonşumdur. Uşaq da hazır hazır da gedirir, ne olar, 10 gün şeydir. Neye getirilmiş, summatikler yazmağa. Summatik kıymetlendirme. Gelsin de burada görsensin. 5 yıl altı verip bir gelsin aparsınlar. Sizi de yorduk Osman Bey. Yok, hoştu, hoştu. Osman, müsaitler dayandırdınız yoksa? Valla, dayandırım deyirsinizsə, mən bilmədim axı o vəziyyəti. Mən öyle şey olsaydı, mən... Mənə açığı başqa adam...